Zob xəstəliyi əlamətlərin deyin, zəhmət olmasa. Çünki reklamlara keçəcək deyə qurban. İstəyirəm o barədə deyəsiniz ki, bilənlər bilirlər ki, siz necə müalicə edirsiniz zobun miqreni. Amma yenə də biz bilək. Samir bəy, indi zob xəstəlikləri də çox geniş yayılıb və gəncləşib. Artıq məktəb uşaqlarının böyük əksəriyyətində, xeylisində daha doğrusu rast gəlmək olur. Və orada da mütləq bir incəlik lazımdır. Çünki uşaqlarda sən onun əməliyyat eləsən, bu uşaq 100 il yaşasa 100 il tabletə qəbul etməlidir. Vaxtında valideynin borcudur ki, uşağı mütləq mütəmadi olaraq müayinədən keçirsin. Hiss olunan kimi üzərinə düşəndə onu müalicə eləmək çox asandır və geri qaytarmaq da çox asandır. Onun növləri var. Var yod çatışmamazlığı nəticəsində, var düyünlü zob, var diffuz toksiki, yəni zəhərli zob, var haşamito xəstəliyi, tiroidit. Bunu həkim seçir və seçəndən sonra da onu, yenə deyirəm, vaxtında müalicə eləndə effekt almaq olur. Bütün növ zob xəstəliklərinin müalicəsində də neçə illərdir, neçə yüz illərdir Çində bu var və Azərbaycanda da keçmişdən istifadə olunub qurbağa ilə müalicə. Zob xəstəliklərinin müalicəsində çox gözəl effekt verir. O cümlədən də qurbağa tək zob xəstəliklərinin müalicəsində yox, bronxial asmanın müalicəsində, sağalmaz yaraların müalicəsində, yuxusuzluqda, oynaq xəstəliklərində, klimaksda çox gözəl effekt verir. Və bundan başqa süd vəzri mastopatiyasında çox gözəl effekt verir. Zob xəstəliklərinin müalicəsində eyni zamanda çox bəzən ola bilər, ikisi bir yerdə ola bilər. Həm düyünlü zob ola bilər, həm də diffuz toksik zob ola bilər. Orada yenə deyirəm, həkimin təcrübəsi, yanaşması çox vacibdir. Bizdə də zob xəstəliklərinin müalicəsində çox gözəl nəticələrimiz var. Eyni zamanda